Salam. Bu gün sizə skaliozlu pasientdə osteopatiya prosedurasını göstərəcəm. Skalioz bildiyimiz kimi onurğanın yana əyilməsidir və pasientdə hal-hazırda biz prosedura zamanı yana əyilmiş onurğanın əsas səbəbi olan birinci boyun fəqərəsinin atlasının yerinə salınması və atlas üzərində osteopatiya prosedurasını göstərirəm. Bu nahiyə sağ tərəfdə atlasda blokada olduğu üçün ağrılıdır və həmin nahiyədə çiyin digər nahiyəyə nisbətən yuxarıda yerləşir. Əgər övladınızda baxsanız, bir nahiyədə gərginliyin çox olması, lapatkanın, yəni kürək sümüyünün bir tərəfdə yuxarıya doğru yerləşməsi, çiyinlərdə fərqin olması və eyni hadisənin çanaq sümüklərində hiss olunması görünərsə, bu asimetriya artıq skaliozun yaranmasının göstəricisidir. Osteopatiya proseduraları gördüyünüz kimi ağrılı prosedura deyil, pasient uzanır və biz onurğa üzərində kiçik texnikalar təsir etməklə kiçik texnikalarla fəqərələr üzərində işləyirik. Burada ən vacib fəqərələrdən biri atlasdır, daha sonra çanaq nahiyəsində omma sümüyüdür və onurğa boyunca bütün fəqərələrlə osteopatik proseduralar həyata keçirilir. Skalioz zamanı çanaqda asimetriya tez-tez müşahidə olunur və eyni hadisəni çanaqdakı asimetriyanı da osteopatiya ilə çox uğurlu aradan götürmək olur. Bəzən pasientlərdə çanaq nahiyəsindəki asimetriya ayaqlarda da ayaqların uzunluğunda da fərq yaradır və bu cür pasientlər davamlı olaraq ayaqlarda ağrıdan və yorğunluqdan şikayət edirlər. Baxmayaraq ki, əyrilik onurğa nahiyəsindədir, lakin şikayətlər ayaqdan ola bilər. Zəhmət olmasa, üzü aşağı uzan. Üzü aşağı çevirin. Və onurğa üzərində olan texnikalar, osteopatik texnikalar qətiyyən ağrılı deyil. Pasientlər bəzən prosedura zamanı yuxuya belə gedirlər və təsir mexanizmi daha dərin toxumalara olduğu üçün osteopatiyanın nəticələri daha uzun müddətli olur. Və osteopatiyadan sonra pasientlər reabilitasiya və ya üzgüçülük məşqlərində daha uğurlu nəticələr əldə edə bilirlər. Çünki osteopatiya ilə fəqərələr, çanaq sümükləri və kəllə sümükləri işlənilib öz yerinə yerləşdirildiyi üçün daha sonra əzələlərin işi daha uğurlu aparıla bilir. Salam, hörmətli izləyicilər. Sizə pasientim Məhəmmədi təqdim etmək istəyirəm. Məhəmməd təsadüfi müayinə zamanı aşkar olundu ki, onda skalioz var və skalioza görə müalicəsi aparıldı. Müalicəsi osteopatiya, reabilitasiya və daxili həzm sistemini bərpa etməsi üçün müalicədən ibarət idi. Daha sonra skaliozdan əlamətlərinin demək olar ki, əksəriyyəti getdi və şikayətləri azaldı. İstəyirəm ki, Məhəmməd özü öz şikayətlərindən bizə desin və İndi hansı irəliləyişlər var, onları bizə deyəcək. Salam, mən Məhəmməd, 14 yaşım var. Mən buraya gəldikdə belimdə ağrılar və belimi düz tuta bilmirdim. Bir neçə gün gəldikdən sonra belimdə ağrıların azalması və belimi indi hal-hazırda düz tuturam. Əvvəllər qaçdıqda, məşq eləyəndə ayaqlarımda yorğunluq hiss edirdim. Amma bura gəldikdən sonra ayaqlarımda yorğunluq hiss eləmirəm. Mən təşəkkür edirəm Elfanə həkimə.